Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu amonyak və amonyum duzlarıdır. Mövzuyu nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. Amonyak molekulunun fəzada hansı formada olduğunu müəyyənləşdirmək üçün belə bir simulyatordan istifadə edərik. Bu simulyatorda mərkəzdə duran kürə azot atomunu təmsil edir. Amonyak molekulu formulaşdırmaq üçün ona 3 üç ədəd hidrogen birləşdirəyik. Bu birinci, bu ikinci, bu da 3-cü hidrogen olsun. Bundan sonra gördüyünüz kimi molekul əslində müstəfi quruluşlu ola bilərdi. Lakin burada azotun 1 ədəd bölünməmiş elektron cütü var. Onu da azotə qaytardığımız zaman həmin müstəfi quruluşlu molekul piramida quruluşlu molekulla əvəz olundu. Bu əslində real amoniak molekulu deyil, çünki bucaqlar real amoniak molekulundakı bucaqlardan fərqlidir. Real amoniak molekulu isə Əslində bu formada olacaq. Burada gördüyünüz kimi biz real amoniak molekuluna baxırıq. Real amoniak molekulunda bucaqlar sizin kitabda da göstərilən qiymətlərdədir və bu şəkildə biz real amoniak molekulunun necə formalaşdığını fəza modeli üzərində müşahidə etmiş olduq. Amoniak molekulu ilə tanışlığımızı davam etdirək. Bu şəkildə amoniak molekuluna baxdığımız zaman bucağın az öncədə gördüyünüz kimi 107 dərəcəyə yaxın olduğunu görə bilərik. Fəza quruluşlu bir molekuldur. Daha çox pramida quruluşludur. Pramida anasasını 3 də nəhidrogen təşkil eləyir. Pramidan təbəsində isə azotun bölünməmiş elektron cütü yerləşir. Məs bu elektron cütü hesabına amonyak molekulu polyardır. Yəni amonyakda həm rabitələr polyardır, həm də molekulun özü bir tövlişdə polyardır. Valenslik və oksidləşmə dərəcəsinə gəldiyimiz zaman isə azot 3 hidrogene elektron qəbul etdiyi üçün hidrogenlərdən onun nəticəsində azot -3 olur, hidrogenlərin hər biri +1 olur və valentiyə gəldiyimiz zaman isə 3 rabitə yarattığı üçün azotun valentliyi də burada 3 olur. Amma bunun qarşılığı olaraq əgər biz amonyum ionunun əmələ gəlməsinə baxırıqsa, amonyum ionu məlum məsələdir ki, hidrogen müsbət e, kationu ilə donor-akseptor mexanizmi üzrə əmələ gəlir və bunun nəticəsi olaraq azotun valentliyi bir vahid artır. Bunun haqqında da biz donor-akseptor rabitəsində ətraflı məlumat vermişdik. Bilirsiniz ki, donor-akseptor rabitə əmələ gələn zaman donor atomun valentliyi hər zaman Bir vahid daha artıq olur. Məsələn, burada amonyak molekulunda azot 3 valentli idisə, artıq amonyum kationunda azotun valentliyi 4'dür və oksidləşmə dərəcəsinə gəldiyi zaman bir fərq yoxdur, çünki burada elektron alış-verişi baş vermədiyi üçün azotun dərəcəsində hər hansı bir dəyişiklik müşahidə olunmur. Ammoniyanın alınmasına gəldik. Ammoniyanı almaq üçün ilk öncə bilmək lazımdır ki, üsullar iki yerə bölünür: laboratoriyada alınma üsulları və sənayədə alınma üsulları. Laboratoriyada ammoniya almaq üçün amonyum xloridə gələvlərlə təsir eləyə bilərsiniz. Məsələn, bu reaksiyada kalsium hidroksid götürülüb və kalsi hidroksidə təsir nəticəsində reaksiyadan ammoniya alınıb. Əslində bu reaksiyada kalsium xlorid və NH4OH əmələ gəlir və NH4OH, yəni amonyum hidroksid davamsız olduğu üçün ammoniyə və suya parçalanır. Əslında reaksiya bu şəkildə baş verir. THANKS <laughs> FOR Sənayedə alınmasına gəldiyimiz zaman isə sənayedə amoniak almaq üçün Haber-Bosch prosesindən istifadə olunur hal-hazırda. Haber-Bosch prosesinin mahiyyəti odur ki, azotla hidrogen yüksək temperaturda və təzyiqdə katalizator iştirakında qarşılıqlı təsirdə olurlar və bunun nəticəsində amoniak əmələ gəlir. Sənayedə amoniak istehsalı haqqında bizim bir video çarxımız var. Ümid eləyirəm ki, izləmisiniz. Əgər izləməmisinizsə, YouTube-dan playlistə daxil olub həmin video çarxı da izləməyinizi məsləhət görürəm. Amoniakın fiziki xassələri ə gəldik. Burada gördüyünüz amonyakın 25 faizli məhluludur, suda məhlulu. Amonyak ümumiyyətlə suda yaxşı həll olur və suda həll olan zaman naşətir spirt adlandırdığımız həmin o məhlulu əmələ gətirir. Digər fiziki xüsusiyyətləri ilə tanış olaq. İlk öncə bilmək lazımdır ki, amonyakın molar kütləsi 17-dir. Bunu bilirsiniz yəqin ki, 1 mol amonyak 17 qram gəlir. Qaz halında rəngsiz qazdır və qoxusu çox kəskin idi. Kəskin qoxulu bir qazdır və ona görə də onu kəskin qoxusuna görə təyin eləmək olar. Ümumiyyətlə amonyak asan mayeləşir, çünki onun molekulları arasında hidrogen rabitəsi yarana bildiyi üçün o həm asanlıqla mayeləşə bilir. -33 dərəcə idi, səhv eləmirəm, səmayeləşmə temperaturu. Həm də suda çox rahat həll olur. Bu da onunla bağlıdır ki, su ilə açıqlı təsirdə ola bilər və su molekulları ilə amoniak molekulları arasında hidrogen rabitəsi əmələ gələ bilər. Əllə olması gəldiyimiz zaman suda həll olması temperatur artdıqca azalır. Fikir verin, 0 dərəcədə 47% həllolma varsa, artıq 25 dərəcədə 31%-ə düşür, 50 dərəcədə isə bu 18%-ə qədər gerilir. Və bilmək lazımdır ki, həllolma qabiliyyəti xloroformda, efirlərdə, spirtdə, bir də metanolda etanol metanol ikisi de spritlerdi. Bunu bilirsiniz. Ali <laughs> Meştep ə ütimya kursu bilməyə ehtiyac yoxdur. Bunun üçün orta məktəbdə də öyrənilir və bunlar bu maddələr amonyakın çox yaxşı həll edicilərdir. Bundan başqa bilmək lazımdır ki, amonyak aşındırıcıdır və zəhərlidir və həmçinin ətraf mühit üçün təhlükəlidir. Amonyakın zəhərli olması ilə gəlincə burada bir cədvəl var. LD50 qiymətləri verilib amonyak üçün. İnsan üçün oral yoldan, yəni ağız yolundan daxil olma zamanı öldürcü miqdar yuxarıda göstərilib. Digərləri isə müxtəlif heyvanlar üzərində, məsələn, rətlər çovullar mouse'lar rabbit'ler cat ve bir de rat yine mouse Bunların deməli hansı müddətdə, hansı dozanın bunların ölümünə səbəb olduğu da burada cədvəl şəklində göstərilir. Bu bir maraqlı məlumatdır. Özünüz tanış ola bilərsiniz və ümumiyyətlə bilmək lazımdır ki, amoniak zəhərlidir. Yəni amoniak apteklərdə də satılır və s.eyə body bag deyil, çünki o zəhərli deyil. Ümumiyyətlə amoniak e, nisbətən yüksək konsentrasiyalarda zəhərli təsir göstərir, hətta ölümə belə səbəb ola bilər. Amoniakın kimyəvi xassələrinə gəldik. İlk öncə qeyd olunmalıdır ki, amoniak əsası xassəlidir və onun yəni ya kimsoda məhlul zəif əsaslı xassə göstərir. Bundan sonra həmin əsaslı xassə üzründən amoniak turşularla reaksiyaya girir və amonyum duzları əmələ gətirir. Xlorid turşusu ilə və nitrat turşusu ilə reaksiyalarını gördük. Burdan amonyum xlorid və amonyum nitrat duzları əmələ gəldi. Ondan sonra ortofosfat turşusu ilə, yəni çox əsaslı turşularla müxtəlif mol miqdarlarında müxtəlif cür reaksiya daxil olur. Əgər 1 mol amoniak götürülsə, amonyum dihidroortofosfat, 2 mol amoniak götürülsə isə amonyum hidroortofosfat əmələ gəlir. Yuxarıda gördüyümüz bütün reaksiyalarda azotun oksidləşmə dərəcəsi dəyişmir əgər baxsanız. Amma bundan sonrakı reaksiyalarda artıq azotun oksidləşmə dərəcəsinin dəyişməsini müşahidə edəcək. Məsələn, amonyak özü parçalanır azot və hidrogenə. Burada artıq azotun oksidləşmə dərəcəsinin dəyişməsi müşahidə olunur. Və ya amonyakın yanmasından danışaq. Amonyakın yanması, yəni oksigenlə reaksiyası iki cür nəzərdən keçirmək olar. Birincisi onun təmiz oksigen mühitində sarı alovla yanmasıdır. Havada isə amonyak yanmır. Bu zaman amonyak havada yan zaman havada değil temiz oksijende bile deyək, yanan zaman azot ve su emri getirir. Ve burada qeyd olunmalıdır ki bu reaksiyak amonyakın katalitik oksitleşmesi sayılmır. Amonyakın katalitik oksitleşme reaksiyası bu sayılır. Ve bu reaksiyada ise NO emri gelir. Bu reaksiyadan biz sonralar nitrat turşusu alınmasında istifade edəcək. Yani nitrat turşusunun amonyaktan alınması prosesi bu mərhələnin iştiraki ilə baş verəcək. Bunun haqqında nitrat durusunda ətraflı məlumat veriləcək. Yəni sadəcə burada qarışdırmama məlı olduğunuz nədir? Amoniakın yanması deyilirsə, birinci tənlik başa düşülür. Amoniakın katalitik oksidləşməsi deyilirsə, bu zaman ikinci tənliyi nəzərə tutmaq lazımdır. Bundan sonra bilmək lazımdır ki, amoniak metal oksidləri ilə reaksiya yirib onların səthindəki oksid təbəqəsini təmizləyə bilər və bu xüsusiyyətindən onun Bir çox metalların səthinin təmizlənməsində istifadə olunur və burada gördüyünüz kimi mis oksidlə reaksiyaya girir, amoniak və mis, azot və su əmələ gəlir. Eyni şəkildə dəmirin oksidi ilə də reaksiyaya girir, dəmir, azot və su əmələ gətirir. Və bundan başqa bilmək lazımdır ki, maya amoniakda qələvi metallar, metalların amidləri adlandırdığımız birləşmələrini əmələ gətirirlər. Bundan başqa da ki, alüminiumla və digər metallarla, yəni qələvi Metal olmayan metallarla reaksiyada isə amidlər yox, bunun yerinə nitridlər əmələ gəlir. Yəni yuxarıdakı reaksiyadan amid əmələ gəlir, aşağıdakı reaksiyada isə nitrid əmələ gəlir. Bu da nəyə asıldı? Bu yenə də deyək, metalın aktivliyindən asıldı. Qələbə metalları kimi aktiv metallarda amidlər əmələ gəlir. Digər metallarla reaksiya isə qızdırıldıqda gedir, bunu qeyd eləyək və bu zamanda nitridlər əmələ gəlir. Daha sonra biz yuxarı hissədə görürük, Tolens reaktivi və Şveitser reaktivinin alınmasını. Maraqlıdır ki, amoniak adi şəraitdə suda həllolmayan bir çox metal oksidlərini həll olan hala keçirir. Məsələn, gümüş bir oksid adi şəraitdə suda həll olmur. Bunu bilirsiniz, ümumi oluruq suda həll olması yoxdur. Amma biz əgər suya amoniak əlavə etsək, o amoniakın suda məhlulunda həll olur və Tolens reaktivi dediyimiz həmin o hissəni əmələ gətirir. Və eyni şəkildə də biz mis 2 hidroksidini də suda həll edə bilmirik, amma amoniak konsud məhlulunda həll eləyib şveitser reaktiv adlandırdığımız həmin o maddəni əldə edə bilərik. Amonyak karbon qazı ilə reaksiyaya girir və çox böyük sənayeyə əhəmiyyətli olan gübrəni, yəni karbamidi əmələ gətirir. Bu da karbamidin alınma reaksiyasının tərlidir. Geldik amonyum duzlarına. Amonyum duzları ya birbaşa amonyakın turşularla qarışdırılmasından ya da ki amonyum hidroksidlə turşularla qarışığı təsir etməklə əldə oluna bilər. Amonyum duzları normal və turşuduzlar ola bilərlər. Bu götürülən Tuşunun əsaslığından asılı olaraq dəyişən bir şey idi. Amonyum duzlarının kimyəvi xassələrinə gəldiyimiz zaman burada ümumi və xüsusi xassələr aid edilir. Bu səhifədə biz ümumi kimyəvi xassələrlə tanış oluruq. İlk öncə bilinməlidir ki, digər duzlar kimi onlar da turşularla və digər duzlarla qarışıq təsirdə ola bilirlər və bu zaman müxtəlif məhsullar əmələ gələ bilər. Bu adi sizin bildiyiniz duz-turşu və ya duz-duz qarışıqlı təsirlidir. Burada qeyri-adi bir şey yoxdur. Laçin bilinməlidir ki, amonyum duzları suda məhlulda ionlarına ayrılabilirlər. Amonyum duzları qələvilərlə reaksiya daxil olduğu zaman duz və amonyum hidroksid əmələ gəlir. Amonyum hidroksid burada parçalanır, amonyaka və suya parçalanır amonyum hidroksid və bunun nəticəsində də bu reaksiyanın nəticəsində amonyak əmələ gəlmiş olur. Yəni siz əgər amonyum xloridə qələvilərlə təsir edirsinizsə, bu zaman amonyakın qoxusunu hiss edəcəksiniz, çünki prosesdən amonyak əmələ gəlmiş olur. Bundan sonra bilinməlidir ki, amonyum duzları suda məhlulda ionlarına dissosiasiya edirlər. Amonyak zəif əsas olduğu üçün bunlar heç vaxt bizə əsası mühit yarada bilmirlər. Yarada bildiyi mühit neytral və turş ola bilər. Bu da götürülən turşunun gücətliyindən asılıdır. Məsələn, yuxarıdakı turşuda biz güclü turşu gördüyümüz üçün Yuxarıda daha doğrusu biz güvətli turşu götürdüyümüz üçün bu zaman amonyum hidroksid və hidrogen xlorid əmələ gəlir ki, hansı ki hidrogen xlorid hidrogenin və xlorun asanlıqla parçalanır, ionlarına ayrılır deyə biz orada əsası yox, turşu mühit müşahidə edirik. Amma aşağıda isə həm turşu, həm də əsas zəif olduğu üçün mühit neytral olur və gördüyünüz kimi heç bir e, turşu və ya əsas mühitin e, tipini dəyişdirməyə qadir olmur. Amonyum duzlarının parçalanmasına gəldik. Amonyum duzlarının parçalanmasını 3 qrupda nəzərdən keçirmək olar. Uçucu turşuların amonyum duzları başqacür parçalanır, uçucu olmayan turşuların amonyum duzları tamamilə başqacür və oksidləşdirici turşuların amonyum duzları da tamamilə ayrı bir yolla parçalanır. Bunu bilmək lazımdır. İlkincə qeyd eləyək ki, uçucu turşuların amonyum duzları parçalanarkən soyudulduqda həmin duz təkrar bərpa oluna bilər. Məsələn, amonyum xlorid əgər parçalanırsa, amoniak və hidrogen xloridə soyudulduqda təzədən amonyum xloridi bərpa etmək mümkündür. Eyin halı biz müşahidə edirik amonium hidrokarbonatda və bu zaman da amonyak, karbon qazı və su əmələ gəlir. Yenidən bunlar soyulduqda təkrar amonium hidrokarbonatı əmələ gətirə bilərlər. Amma Əgər turşumuz uçucu olmayan turşudusa, bu zaman onun amonyum duzları parçalananda turşuduzlara mələ gəlir və proses dönməyən olur. Gördüyünüz kimi amonyum ortofosfat parçalanır və bu zaman amonyum dihidroortofosfat əmələ gəlir və amoniya ayrılır və bu proses geri dönməyən bir proses olur. Oksidləşdirici turşularla amonyum duzları parçalanarkən isə proses bir qədər fərqli gedir. Və burada biz gördüyümüz kimi amonyum nitrat əgər parçalanırsa, nitrat turşusu güclü oksidləşdirici bir turşudur. Bu zaman N2 və su əmələ gəlir. Yəni proses alınan amonyakın oksidləşməsi ilə başa çatır və ya amonyum bixromatın oksidləşməsi, daha doğrusu parçalanması zamanı amonyakın oksidləşməsi müşahidə olunur və buradan da azot və su əmələ gəlir. Yəni proses alınan amonyakın tamamilə oksidləşməsi ilə müşayiət olunur. Amonyakın təyininə gəldik. Amonyakın təyini üçün bilinməlidir ki, ilk öncə amonyak hidrogen xloridlə qarışığı təsirdə olduğu zaman qaz alında ağ tüstüyə bənzər mənzərə əmələ gəlir. Bu əslində tüstü deyil, birləsiz amonyum xloridin kiçik kristallarıdır, havada hiss şəklində və ya belə deyək, çiskin şəklində əmələ gəlir və biz onu kənardan tüstü olaraq müşahidə edirik. Bu onun təyinin birinci üsuludur. İkincisi amonyakın kəskin qoxusu ilə görə də onu rahatlıqla təyin edə bilərsiniz və ya başqa bir sorğumuz da var ki, amoniak əsaslı xassəli olduğu üçün lakmus kağızını göy rəngə boyuyur. Əgər məhlulun içində amoniak varsa və ya amonyumun hər hansı bir birləşməsi varsa, bu zaman müxtəlif yollarla onu ayırıb lakmus kağızını onun təsirinə məruz qoyub lakmus kağızında rəngin dəyişilməsini müşahidə edə bilərsiniz. Amoniak və amonyum duzlarının tətbiqinə gəldik. Tədbiqindən danışarkən ilk öncə bilinməlidir ki, amonyum birləşmələri, xüsusilə amonyum xlorid metalların lehimlənməsi zamanı onların üzərindəki pas örtüyünün təmizlənməsində, yəni oksid təbəqəsinin təmizlənməsində istifadə olunur. Əslında bizim az öncə danışdığımız naşatır spirtinin adı buradan gəlir. Bu gördüyünüz NH4Cl birləşməsinin adı naşatırdı. Yəni NH4OH birləşməsi adını buradan alıb, yəni bunun spirtinə bənzədiyi üçün onu naşatır spirti adlandırırlar. Ammoniak və amonyum duzlarının digər tətbiqinə gəldiyimiz zaman isə əsasən gübrələrin alınmasında istifadə olunur. 85%, partlayıcıların alınmasında cəmi 5% ammoniak istifadə olunur. Toxuculuq sənayesi məhsulları üçün yenə də 5% ammoniak tətbiq olunur və ammoniakın digər bütün tətbiqləri dünya üzrə ammoniak istehsalının cəmi 5%nə uyğun gəlir. Ümumiyyətlə isə istə ammoniak, istərsə də amonyum duzlarından gübrələr kimi istifadə olunur. Və həmçinin amonyum duzlarından partlayıcı kimi də istifadə oluna bilər. Amonyum duzları niyə gübrə kimi belə çox istifadə olunur desəniz, öncəli qeyd edeyim ki, amonyakın özü də amonyaklı su şəklində gübrə kimi istifadə oluna bilər. Lakin məsələ budur ki, amonyum duzları suda həll olanlardır. Ümumiyyətlə amonyum duzları içərisində çöküntü yoxdur. Hamısı suda yaxşı həll olan duzlardır. Ona görə də onları torpağa verdiyiniz zaman təbi şəraitdə Müxtəlif proseslərə daxil olub bitkilərin həyat fəaliyyətinə sərf olunana bilirlər. Ona görə də amonyum duzları gübrələr kimi geniş istifadə olunurlar. Bundan başqa amonyakın təbiətdə tapılmasına gəlsəniz, cüzi miqdarda amonyak yağış suyunda və həmçinin bir çox təbii məsahələrdə, yəni təbiî Ə, məhsulların olduğu yerlərdə müşahidə oluna bilər. Həmçinin zibil qutularında amonyak və amonyakdan əmələ gələn bəzi birləşmələrin biz qoxusunu müşahidə edə bilərik. Bu kimi yerlərdə amonyak is halında tapılır, amma təbiətdə külü miqdarda amonyakın tapılmasından danışa bilmirik. Bəli, bəzi planetlərdə, günəş sisteminə daxil olan bəzi planetlərdə biz amonyakın böyük miqdarlarına rast gələ bilərik. Həmçinin amonyakın izləri bir çox Ə, xarici planetlərdə, yəni bizim plan günəş sisteminə daxil olmayan bəzi planetlərdə də müşahidə olunmuşdur. Bu kimi məlumatlar da maraqlı məlumatlar ola bilər cizim üçün. Beləliklə, mövzumuzu burada yekunlaşdırırıq və əməyi yaddan çıxarmırıq. Paylaşmaq, əgər kimlərlə zəytəc varsa paylaşırıq. Quizi yaddan çıxarmırıq. Nəticə 80%-dan aşağıdırsa, qayıdı video dərsi təkrar izləyib quizimizi bir də işləyirik. Kamet bölməsi ixtiyarınızdadır. Tərif və iradlarınız üçün sizi gözləyirəm. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video dərslərdə görüşərik, deyirəm. Hələlik.